Azərbaycan Prezidenti İlham Əliyev fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün 4 saatdan çox davam edən mətbuat konferansı keçirib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb. Prezident Dağlıq Qarabağın statusu, 44 günlük müharibənin nəticələri, müharibədən sonra regionun inkişaf perspektivləri, infrastrukturun bərpası prosesində Rusiya şirkətlərinin iştirakı barədə suallara cavab verib. Sayın Cumhurbaşkanım, öncəliklə şükranlarımızı sunuyoruz. Burada bizi ağırladınız. Tabii ben Küresel Gazeteciler Konseyi Genel Başkanıyım. 40 ülkede temsilciliği olan Azerbaycan'da bunlardan birisi. Türkiye'de tüm illerde örgütlenmiş, Ankara'da genel merkez İstanbul ofisi olan bir örgütün genel başkanı olarak buraya dış medya mensup, yabancı gazeteci mensuplarımızla birlikte geldik. Öncelikle şükranlarımı arz etmek için Sayın Hacıyev, Hikmet Hacıyev Bey'e plaketimiz var. Takdim ettik, şahsınızı arz edecekler. Onu ifade etmek isterim. Soruma gelince, tabii sizler anlattınız, uluslararası kamuoyunun bu kadar aleyhte olduğu bir süreçte 44 gün süren bir savaşı başarıyla, muzaffer bir kumandan edasıyla sonuçlandırdınız. Bundan dolayı da sizleri tebrik ediyoruz. Tabii bundan sonraki süreç çok daha önemli. Bir savaş bitti ama genelde şöyle bir kanaat var. Yani uluslararası kamuoyunda şöyle bir kanaat var. Dağlık Karabağ'ın statüsü tam olarak belli olmadan bu savaş asla bitmez. Bu savaş gerçekten sizce sona erdi mi? Bitti mi? Bundan sonra iki ülke barış içerisinde komşuluk ilişkileriyle devam edecekler mi yaşamlarına? Ya da iki halk? Bundan sonraki süreç ne olacak? Bu sorumun ilk bölümü. İkinci bölümde de bildiğiniz gibi bir Rus-Türk ortak merkezi oluşturulması kararlaştırılmıştı. Bu merkez acaba ne yapıyor? Ne tür çalışmalar yapıyor? Bu da merak ediliyor. Bu merkeze işlev kazandırıldı mı? Hangi rolleri üstlendi? Ve tabii Türkiye'nin 44 günlük savaştaki rolünü biliyoruz. Üstlendiği misyonu biliyoruz. Ama barış sonrasında Türkiye'nin misyonu ne olacak? Bununla ilgili bilgi verebilir misiniz? Çok teşekkür ediyorum. Saygılarımı sunuyorum. Teşekkür ederim. İlk növbədə statusla bağlı verdiyiniz suala cavab vermək istərdim. Mən bu haqda artıq demişəm, bir də demək istəyirəm ki, Dağlı Qarabağ münaqişəsi başa çatıb. Bizim qənaətimizə görə bu belədir. Və Azərbaycan bu münaqişənin bir tərəfi idi və biz bu fikri açıq aydın ifadə edirik ki, Dağlı Qarabağ münaqişəsi artıq həll olunub. Azərbaycan bunu həll edib. 30 il davam edən danışıqlar heç bir nəticə vermədi. Minsk qrupunun fəaliyyəti olsa da nəticəsi sıfıra bərabər oldu və son 2 il ərzində taktiki olaraq Minsk qrupunun eş başqanları kəndiləri də bilmirdilər ki, nə işlə onlar məşğul olsunlar. Çünki Ermənistan başbakanının yersiz və çox təhlükəli bəyanatlar onların fəaliyyətini də faktiki olaraq iflic etmişdir, mənasız etmişdir. Əgər Ermənistan başbakanı deyirsə ki, Qarabağ Ermənistandır və nöqtə, ondan sonra hansı sürəc ola bilər, hansı danışıqlardan söhbət gedə bilər? Bu, əslində, Minsk qrupunun eş başkanlarını da çox zor duruma qoydu, çünki onlar da buna hər hangi bir reaksiya verməliydilər. Və faktiki olaraq son 2 il ərzində danışıqlar aparılmırdı. Yəni, Azərbaycan bu məsələni tək başına həll etdi. Dağlı Qarabağ münaqişəsi həll olundu. Noyabrın 10-da imzalanmış bəyanat bunu təsdiqləyir. O ki, qaldı statusa, mən öz çıxışlarımda statusun ünvanını göstərdim və bir də ora qayıtmaq istəmirəm. Status hardadır, onu hər kəs bilir. Və hesab edirəm ki, Ermənistan üçün və erməni xalqı üçün bu məsələ nə qədər az dilə gətirirlərsə, o qədər də yaxşı olar. Çünki Ermənistana və erməni xalqına yanlış vədlər vermək lazım deyil. Onları bu günə salan səbəblərindən biri də məhz o idi. Hülya idi, iddia idi, əsassız istəklər idi. Və bu istəklərə rəvac verən
bəzi xarici ölkələrin siyasətçiləri də bax erməni xalqının bu rəzil duruma salınmasında öz rolunu oynadılar. Ona görə status məsələsi ümumiyyətcə gündəlikdən çıxmalıdır. Dağlı Qarabağ Azərbaycanın əzəli torpağıdır. Faktiki olaraq biz bugün ümumiyyətcə Dağlı Qarabağ ifadəsini də işlətməməliyik. Qarabağ aranlı dağlı Azərbaycanın ayrılmaz hissəsidir. Onun bir hissəsində erməni xalqı yaşayır. Biz buna etiraz eləmirik. Baxmayaraq ki, erməni əhalisi ora 19-cu ilin əsrin əvvəllərində köçürülmüşdür. Biz etiraz eləmirik. Bizim başqa yerlərimizdə də erməni əhalisi yaşayır və heç bir problem yaşanmır. Ona görə statusla bağlı hesab edirəm ki, əgər kimsə bugün bu məsələni qaldırırsa, sülhə yox, qarşı durmaya daha çox xidmət göstərir. Bundan sonra Azərbaycan və erməni xalqlarının birgə yaşaması ilə bağlı da bizdə aydın təsəvvür var. Mən bunu müharibə dövründə də demişəm, dəfələrlə. Əfsuslar olsun ki, müharibə dövründə Ermənistan rəhbərliyindən buna oxşar bəyanatlar biz eşitməmişik. Əksinə, ədavətlə, nifrətlə dolu açıqlamalar verilirdi. Mən isə deyirdim ki, bizim erməni xalqı ilə işimiz yoxdur. Erməni xalqı bizim vətəndaşlarımızdır. Azərbaycanda minlərlə erməni yaşayır. Və müharibə dövründə erməni əsirlərlə bizim davranmağımız bunu bir də göstərir. Mən sizə bir misal gətirim. Bir azad edilmiş köydə 2 yaşlı insan qalmışdır, yiyəsiz. Yəni, oradan qaçan dırnaq arası qəhrəman erməni əskərləri onları qoyub qaçmışlar. Bir qadın idi, bir də kişi. Onların yaşı çox idi. Onları biz gətirdik, xəstəxanaya yerləşdirdik və ondan sonra da Ermənistan tərəfi ilə əlaqə saxladıq ki, biz bunları təhvil vermək istəyirik və dövlət sərhədində. Onları biz sərhədə gətirəndə onlar o yaşlı qadını qəbul etdilər, yaşlı kişini qəbul etmədilər. Dedilər ki, bu artıq xəstədir, bizim də buna baxmağa imkanımız yoxdur, bunun heç bir qoxumu yoxdur, bunu biz əgər qəbul etsək, kim buna baxacaq? Baxın, bu əxlaqsızlığın dərəcəsi varmı yoxsa yox? Və nə qədər biz səy göstərsək də və qırmızı xaç da bunun şahididir. Qırmızı xaçın iştirakı ilə biz bunu edirdik. İmtina etdilər ondan. O yaşlı kişi qaldı bizdə. O qırmızı xaç onu bizim köməyimizlə xəstəxanaya yerləşdirdi və bütün səylərə baxmayaraq bir müddətdən sonra o rəhmətə getdi. Və biz bunu da edirdik, amma onların cavabı nə oldu? Ona görə biz bugün də bəyan edirik və mən Cumhurbaşqanı kimi bunu deyirəm. Bizim erməni xalqı ilə birgə yaşamağımızın böyük tarixi vardır. Həm Ermənistanda, həm Azərbaycanda, həm başqa ölkələrdə. İndi, məsəl üçün, Gürcüstanda elə köylər var ki, orada Azərbaycanlılar və ermənilər bir köydə yaşayırlar. Onlar arasında heç bir ixtilaf yoxdur. Rusiyada, Ukraynada, Avropada. Bizim mövqeyimiz bundan ibarətdir. Amma bu bir tərəfli məsələ deyil. Erməni xalqı da buna hazır olmalıdır. Amma əfsuslar olsun ki, erməni xalqının beynini o qədər zəhərliyiblər ki, onlar bu xəstəlikdən çıxmaq üçün gərək, yəqin ki, daha böyük səylər göstərilsin. Rusiya-Türkiyə monitoring mərkəzinin fəaliyyətinə gəldikdə, deyə bilərəm ki, bu da müəyyən mənada noyabrın 10-da imzalanmış bəyanatda öz əksini tapır. Orada dəqiq göstərilmirdi ki, bu Rusiya-Türkiyə monitoring mərkəzi olacaq, amma biz bu bəyanatı razılaşdıranda bunu müəyyən etmişdik. Və Azərbaycan öz vəsaiti hesabına bu monitoring mərkəzini Ağdam rayonunda
Mərzili kəndinin yaxınlığında yarattı. Bütün şərait yaradıldı. Bildiyiniz kimi monitoring mərkəzi fəaliyyət göstərir və bunun əsas məqsədi post-müharibə dövrünə nəzarət etmək, monitoring aparmaq, o cümlədən pilotsuz uçuş aparatlarının deməli, iştirakı ilə onlardan istifadə edərək ki, bu münaqişə zonasında da hər hansı bir qarşıdurma olmasın və əgər olarsa, kim bunu törədib, təşəbbüskər kimdir, günahkar kimdir bunu təsbit etməkdir. Bu günə qədər, əgər o dediyim o diversiya qrupunun Azərbaycana keçməsini istisna etsək, hər hansı bir ciddi qarşıdurma olmamışdır və bu monitoring mərkəzi hesab edirəm ki, post-müxaribə dövrü üçün çox önəmli bir alət olaraq fəaliyyət göstərəcəkdir. Və növbəti sual Türkiyə tərəfinin fəaliyyəti ilə bağlıdır. Türkiyənin dediyiniz kimi misyonu nə olacaq? Türkiyə müharibənin ilk günlərindən çox olumlu tavır göstərmişdir. Barışa, istikrara hesablanmış tavır, eyni zamanda ilk günlərdən Azərbaycanın xalq işinə Türkiyə öz dəstəyini göstərmişdir. Əziz qardaşım, Sayın Cumhurbaşqanı ilk günlərdən çox net və açıq açıqlamalar vermişdir. Digər vəzifəli şəxslər, Savunma Bakanı, Dişlər Bakanı, Türkiyə Böyük Millət Məclisinin Başqanı və bakanlar, bütün bu açıqlamalar bizə verilən siyasi və mənəvi dəstək həm bizi gücləndirdi, eyni zamanda bir çoxları üçün çox ciddi bir mesaj oldu. Müharibədən sonra da Türkiyə çox olumlu tavır göstərir. Hətta dünən Türkiyənin rəsmi şəxsləri Ermənistanda olan vəziyyətlə bağlı açıqlamalar verdilər. Və bugün Azərbaycan, Ermənistan və Rusiya arasında başbakanlar yardımçıları səviyyəsində aparılan görüşmələr də Türkiyə tərəfinə bəllidir. Çünki bu görüşmələr bütün bölgə üçün əhmiyyət daşıyır. Həm Türkiyə, həm İran, həm gələcəkdə, əgər belə bir istək olarsa Gürcüstan, bu ümumi platforma qoşula bilər və Türkiyə bugün dünya çapında güc mərkəzi kimi bütün bölgələrdə, o cümlədən bizim bölgəmizdə çox müsbət rol oynayır və bu bölgənin istiqrarı üçün çox önəmlidir. Следующий вопрос. Информационное агентство РИА Новости. Пожалуйста. Добрый день, господин президент. Меня зовут Елена Протопопова, РИА Новости. Hər vaxtınız xeyir, cənab prezident. Bu günlərdə biz Laçın rayonunda olduq. Şəxsən mən ilk dəfə idi ki, orada olurdum. İlk baxışda əlbəttə gözəl yerlərdi. Və başa düşürük ki, oranın böyük potensialı var. Lakin eyni zamanda orada olarkən başa düşdük ki, bu yerlərin dirçəldilməsi üçün hələ çox işlər görülməlidir. Əlbəttə, müharibədən sonra bu ərazilərin minalardan təmizlənməsi prosesi bununla birbaşa bağlıdır. Bəlkə də bu rəqəmlər artıq səsləndirilib. Ola bilsin, yeni məlumatlar var. Hələ nə qədər ərazini minalardan təmizləmək lazımdır? Siz hansı müddətlər müəyyən edirsiniz? Rusiya mətbuatının nümayəndəsi kimi bilmək istərdim. Bu ərazilərdə infrastrukturun bərpası prosesində iştirak edə biləcək Rusiya şirkətləri ilə danışıqlar aparılırmı? Və əgər aparılırsa, hansı şirkətlərlə? Sağ olun. Prosesi vəstanavleniya infrastrukturu na etik zemlək. Спасибо. Спасибо. Sağ olun. По разминированию мы только в начале пути. Мы разминировали пока всего-навсего несколько тысяч гектаров. Мной были даны указания для формирования новых воинских подразделений, новых саперных, инженерно-саперных батальонов. Ərazilərin minalardan təmizlənməsi məsələsində biz hələ yolun başlanğıcındayıq.
biz hələ cəmi bir neçə min hektar ərazini təmizləmişik. Mən yeni hərbi bölmələrin, Azərbaycan Müdafiə Nazirliyinin yeni mühəndis istehkamçı batalyonlarının formalaşması barədə göstərişlər vermişəm. Bu bölmələr artıq formalaşıb. До этого у нас существовала структура, статус которой был достаточно неопределённый. Bu yaxınlarda biz Türkiyədən müasir texnika almışıq. O artıq gətirilib. Bu texnika bizim işimizi xeyli asanlaşdıracaq. Bununla paralel olaraq mən yaxın vaxtlarda mina təmizləmə üzrə dövlət agentliyinin yaradılması barədə sərəncam imzalamışam. Bundan əvvəl bizdə mövcud olan ANAMA adlanan qurumun statusu çox qeyri-müəyyən idi. O vaxt ilə işğaldan azad edilmiş ərazilərin bərpası üzrə mövcud olmuş komissiyanın nəzdində yaradılmışdı. Bu işi gücləndirmək üçün biz dövlət qurumu yaratdıq. O artıq formalaşıb. Agentliyin səmərəli işləməsi üçün biz bu ilin investisiya proqramında təqribən 100 milyon manat ayıracağıq. O cümlədən ən müasir avadanlıq, distant xarakterli robotlar və mina təmizləyən maşınlar alınacaq. Yəni, biz bu işlə maksimum məşğul olmağa çalışacağıq. Birinci istiqamət Müdafiə Nazirliyi, ikinci istiqamət mina təmizləmə agentliyidir. Bundan əlavə müharibə başlatandan dərhal sonra ərazilərin minalardan təmizlənməsində iştirak etmək və bizim istehkamçılara treyninglər keçirilməsi üçün Türkiyə Müdafiə Nazirliyindən 100-dən çox mütəxəssis ezam edilib. Ağdam rayonunun ərazisinin minalardan təmizlənməsində Rusiya Fövqəladə Hallar Nazirliyinin bir qrupu da iştirak edir. Rusiya Fövqəladə Hallar Nazirliyi qrupunun əsas fəaliyyəti Rusiyalı sülh məramlarının məsuliyyət zonası ilə bağlıdır. Lakin onlar burada da iştirak edirlər. Hazırda biz bu istiqamətdə təcrübəyə malik olan bir neçə şirkətlə danışıqlar aparırıq. Ancaq bu danışıqlar hələ başa çatmayıb. Orada razılaşmalar gedir. Lakin biz bütün imkanlardan maksimum istifadə edəcəyik. Yeri gəlmişkən, agentliyin rəhbəri vəzifəsinə təyin edilən şəxslərə demişəm ki, biz istəyirik ki, bu işdə Azərbaycan şirkətləri də iştirak etsinlər. Çünki bu iş, təəssüf ki, bir ilin işi deyil. Minalardan təmizlənməli olan ərazi kifayət qədər böyüdü. Buna görə yerli şirkətlər də bu işə qoşulmalıdır. Metodologiyaya gəldikdə, burada metodologiya var. İlk növbədə haranın və necə minalardan təmizlənməli olması barədə beynəlxalq təcrübə var. Buraya kommunikasiyalar, yaşayış məntəqələri və kənd təsərrüfatı fəaliyyəti üçün yerlər aiddir. Yeri gəlmişkən, deməliyəm ki, biz işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatı fəaliyyətini artıq başlamışıq. Кстати, hektardan çox ərazidə payızlıq buğda əkilib. Bunun üçün əvvəlcə ərazi minalardan təmizlənib. Belə ki biz geniş beynəlxalq əməkdaşlığa hazırıq. Mən bilirəm ki, hazırda müxtəlif şirkətlərdən çoxlu təkliflər daxil olur. Lakin bir sıra başqa məsələlərdə olduğu kimi, burada da iki əsas amil var. Keyfiyyət və qiymət. Bax, bu iki amil birlikdə bizim bu və ya digər şirkətə üstünlük verməyimiz üçün əsas şərt olacaq. Bərpa işində Rusiya şirkətlərinin iştirakı barədə digər sualınıza gəldikdə isə, bu barədə mən artıq bəyanat vermişəm. Bərpa işində Rusiya şirkətlərinin iştirakı barədə digər sualınıza gəldikdə isə, bu barədə mən artıq bəyanat vermişəm. Biz dost ölkələrdən olan şirkətləri cəlb edəcəyik. Rusiya və Azərbaycan dost ölkələrdir. Buna görə təbii ki, Rusiya şirkətləri cəlb ediləcək. Fikrimcə, artıq onlar özləri maraq göstərə bilərlər. Ona görə ki, biz müəyyən iş növləri barədə müxtəlif ölkələrdən sifarişlər alırıq. Bu şəhərlərin planlaşdırılmasına, obyektlərin o cümlədən infrastruktur obyektlərinin, yolların, körpülərin, elektrik stansiyalarının tikintisi ilə bağlıdır. Yəni, işin həcmi çox böyüdü. 10 min kvadrat kilometrdən çox ərazi azad edilib. Buna görə düşünürəm, Azərbaycanın bütün dostları üçün kifayət qədər iş var. Növbəti sualımız İctimai Televiziya və Radio Yayımları Şirkəti Azərbaycan Respublikası.
27 sentyabr tarixində Ermənistanın növbəti təcavüz cəhdinə cavab olaraq Azərbaycan ordusunun əks hücum əməliyyatı ordumuzun parlaq qələbəsi ilə başa çatdı. Azərbaycan müharibədən sonra işğaldan azad olunan ərazilərin sürətli təmir bərpası işlərinə məşğuldur və yeni çoxtərəfli regional əməkdaşlıq platformalarında üzərində işləyir. Müharibədən sonra regionun inkişaf perspektivlərini necə qiymətləndirirsiniz və bu ölkəmizə və region ölkələrinə necə öz töhfəsini verəcək? Mən vəziyyəti çox müsbət qiymətləndirirəm. Hesab edirəm ki, regionun gələcək inkişafı üçün bugün unikal imkanlar yaranıb. Çünki bir də qeyd etmək istəyirəm ki, biz hesab edirik və bizim bir çox tərəfdaşlarımız hesab edir ki, müharibə başa çatıb və biz artıq o səhifəni bağlamalıyıq, kitabın o səhifəsini bağlamalıyıq və gələcəyə baxmalıyıq. Nikbinliyə digər səbəb olan amil odur ki, bizim qonşularımız da bizim fikirlərimizi bölüşür və regionun gələcək inkişafı ilə bağlı inteqrasiya layihələrinin icrası ilə bağlı bizim aramızda fikir ayrılığı yoxdur. Mən deyə bilərəm ki, Türkiyə, Rusiya, İran rəhbərləri ilə bu məsələ ilə bağlı mənim bir çox söhbətlərim olub və Xarici İşlər Nazirləri səviyyəsində, Baş Nazirlərin müavinləri səviyyəsində məsləhətləşmələr, təmaslar olub və biz faktiki olaraq tam yekdil fikir sərgiləyirik ki, biz bu imkandan maksimum səmərə ilə istifadə etməliyik. Çünki post-müxaribə dövrü doğrudan da yeni imkanlar açır. Əməkdaşlıq üçün, qarşılıqlı ticarət üçün, kommunikasiyaların açılması üçün, yeni nəqliyyat dəhlizlərinin yaradılması üçün çox unikal imkanlar yaradır. Təkcə Zəngəzur dəhlizinə əgər biz fikir versək, görərik ki, bu təkcə Rusiya, Azərbaycan, Türkiyə, İran, Ermənistan maraqlarına cavab vermir. Bu, qonşu ölkələrin maraqlarına da cavab verir. Yəni, Avrasiyanın yeni bir nəqliyyat damarı açıla bilər. Və əgər bu müsbət meyllər üstünlük təşkil edərsə, əlbəttə ki, hər bir icra edilən layihə özündən sonra digər layihəni də gətirib çıxaracaq. Mən burada bizim enerji sektorundakı fəaliyyətimizə istinad edə bilərəm, misal gətirə bilərəm. Biz birinci addım atanda bəlkə də təsəvvür etmirdik ki, bugün biz nə qədər böyük layihələr icra edəcəyik. Birinci neft kəməri Azərbaycanı, Xəzər dənizini Qara dənizlə birləşdirən 99-cu ildə istismara verilən Bakı-Supsa kəməri görün nəyə gətirib çıxardı. Ondan sonra neçə layihə icra edildi. Həm sərmayə qoyuluşu, yeni kəşfiyyatlar, eyni zamanda Cənub Qaz dəhlizi, artıq 7 ölkə birləşdi bu layihənin icrası ilə bağlı olan məsələlərdə və indi bu özlüyündə yeni bir əməkdaşlıq formatı yaradır. Eyni mənzərəni biz burada da görə bilərik. Ancaq bir şərtlə ki, burada hər hansı bir gizli məqamlar, fikirlər olmasın. Səmiyyət olsa, qarşılıqlı inam olsa və maraqların bölgüsü. Çünki bütün ölkələrin maraqları təmin edilməlidir. Məhz o təqdirdə bu vəziyyətdən biz maksimum səmərə ilə istifadə edə bilərik. Bir də demək istəyirəm ki, Azərbaycan, Türkiyə, Rusiya, İran, mənim bu ölkələrin dövlət başçıları ilə görüşlərim və fikir mübadiləsi demək əsas verir ki, biz bir mövqedəyik. Ermənistan sözdə hələ ki bu mövqedədir. Çünki gedən məsləhətləşmələrdə bəzi fikirlər ortalığa atır ki, o fikirlər qəbul edilən fikirlər deyil. Ona görə Ermənistanda da əgər bu məsələ ilə bağlı eyni yanaşma olarsa, onda əlbəttə ki, Ermənistan da gedən proseslərin tərkib hissəsi ola bilər. Yox olmasa, onsuz da biz planlaşdırdığımız məsələləri həll edəcəyik.
Heç kim bizi dayandıra bilməz. Çünki yaxın tarix də göstərir, nəyi hədəfləmişiksə ona da çatmışıq. Sadəcə olaraq Ermənistan növbəti dəfə bu tarixi şansı itirə bilər. Necə ki 90-cı illərdə itirib, inanmayıb ki, biz bütün layihələri icra edəcəyik, onlar Ermənistandan yan keçəcək, Ermənistan bir quruş da mənfəət görməyəcək. İndi də əgər belə fikirdədilərsə, yenə də eyni aqibətlə üzləşəcəklər. Biz əməkdaşlığa hazırıq və hesab edirik ki, bu əməkdaşlıq bax, bölgədə uzun müddətli sülhün əsas təminatçısı ola bilər. Prezident İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün mətbuat konfransından hazırlanmış üçüncü xülasəni diqqətinizə çatdırdıq.